Arzu xanım, hər vaxtınız xeyir olsun. Belə bir sual gəlib Instagrama. Damarlar niyə tıxanır? Ümumiyyətlə, bu ateroskleroz prosesinin nəticəsi kimi dəyərləndirilir. Bu proses fizioloji olaraq insanın qocalığa doğru getdiyi bir yoldur. Lakin nədənsə müəyyən səbəblər bu prosesi sürətləndirərək bugünkü gün cavan insanlarda belə arterial damar şəbəkəsində, xüsusilə aşağı ətraflarda damarların daralması, ciddi stenozların yaranması, tıxacların mövcud olması artıq qeyd olunur. Bu isə arzu olunmaz hallarla insanları qarşılaşdırır. Ürəkdədirsə, ürək infarktına, beyin damarlarında gedirsə proses beyində gedən problemlərə, insultlara gətirib çıxarır. Aşağı ətraflardadırsa ayaqların qangrenası ilə nəticələnərək ayaqları amputasiya qarşısında qoya bilir. Deyirlər ki, insan damarları qədər qocadır. Bu həqiqətən belədir. Bu prosesi sürətləndirən amillər, düzgün olmayan vərdişlər, zərərli adətlər, siqaret içki, stres faktorlar, düzgün qidalanmamaq və xüsusilə də şəkərli diabet xəstəliyi, yəni öndə təşkil edir, səbəblərin ilk öncəsidir. Diabeti olan pasientləri aşağı ətrafların angiopatiyası daha çox gözləyir.